də yeni Porsche Taycan. Porsche-nin seriya buraxılışlı elektrik superkarı, turbo mühərrikli, 550 km-ə qədər maksimal olaraq məsafə qət etməyi var. Çox neonun işıqlarına baxaq, işıqları qəribədir. Bilmirəm, Azərbaycana deyəsən gələn il gələcək, dəqiq məlumatım yoxdur, amma Azərbaycana gəlsə ilk test edənlərdən biri mən olacam, əmin ola bilərsiniz. Çox qəribə bir avtomobildir. Arxa hissədən baxanda isə avtomobili bax belə görmüş oluruq. 4 nəfərlikdir təbii ki, yəni 5 nəfərlik ailənin yerləşə biləcəyi bir avtomobil deyil. Heç bir səs çıxışı yoxdur, heç bir o Porsche-ya aid olan güclü vum vum səslər yoxdur. Siz sadəcə 2,6 saniyəyə saatda 100 km yığan bir avtomobilə əyləşmiş olursunuz. Rahatlıqla buradan da çəkmək olar. Dizayn olaraq Porsche 911-i xatırladır, amma təkərlə tamamilə fərqlidir. Tesla-ya rəqib kimi gəlir bu avtomobil və güclü elektrik mühərriklərinə malikdir. 500 km-ə qədər məsafə qət edir. Bu Turbo S-di, Taycan Turbo S-di, o birisi isə Taycan Turbo. Təbii ki, Turbo Turbo S o mühərrik həcminə və daha çox mühərrik gücünə görə fərqlənir. İki avtomobilin içərisindəyik, 4 nəfərlikdir. Fikir verirəm, burada boşluq var, yəqin ki, sifarişlə tam götürücü, tam divan sifariş etmək olar. Arxada hava vurucuları da monitordur, climate control-dur. Və gələn ön alətlər panelinə baxaq. Ön alətlər paneli sağa doğru uzanır, uzun bir paneldir. Sağ tərəfdə navigasiya, ortada digər məlumatlar, sol tərəfdə yenə də sükan arxasında rəqəmsal alətlər panelidir. Burada isə tam sensorlı idarə etmə panelidir. Stəkan qoyursan, su qoyursan, nə qoyursan, hamısı buradadır. Və yenə də daha rahat çəkmək olar alətlər panelini. Belə bir rəqəmsal alətlər panelidir, həm hava idarə edicisidir, həm də multimedia və navigasiya. Burada əsas paneldir, burada isə köməkçi paneldir. Yəni burada oturan adam da navigasiya buna bilər. Üstəgər sürətlər qutusu və sporları burada yerləşdirilir. Burada da sport response və ya sürətlər qutusu yerləşdirilə bilər. Və bu cür alətlər panelidir, Taycan'ın. Taycan'ın alətlər panelidir və çox maraqlıdır. Kifayət qədər yaxşı hazırlanıb, amma ailə bir hərəkət etmək yox. Məsələn, bir tək adamın 2-3 nəfərlik ailəsi olan üçün yaxşı olar, amma qiyməti də kifayət qədər baha olacaq. Məsələn, ID.3 30 min eurodursa, varsa 200 mindən başlayacaq bir avtomobildir. Mənə elə gəlir, bəlkə də daha ucuz olur, bilmirəm. Amma hava vurucuları da yaşayıdır. Ən çox var. İndi artıq elektrik avtomobilləri bu cür yola keçiblər, yəni bütünlüklə ön alətlər panelinin monitora çevrilməsi.